Saat 15:00-a çox qalmasına baxmayaraq, miting iştirakçıları məhsul stadionunun və inşaatçılar metrosunun ətrafına toplaşıb. Miting təşkilatçıları da hazırlıq işlərini davam etdirir. Rızaeva Ayşen. Rızaeva Ayşen, ananı sizi burada gözlüyor. Zahmet olmasa tribünaya yakınlaşın. Rızaeva Ayşen. Eyvallah Azatlar! Eyvallah Azatlar! Eyvallah Azatlar! Eyvallah Azatlar! Eyvallah Azatlar! Eyvallah Azatlar! Kararlarda duran dostlar, artık kalınızda kahiş edelim. Meydana buyurun. Artık da size kahiş edelim. Her bir kez. Rızaeva Aysel, zahmet olmasa tribunaya yakınlaşın. Ananız sizi burada gözlüyor. Tribunada duran dostlar, artık da size kahiş edelim. Meydana gelmişiz biz, tribunaya çıkmak yok. Kahiş olduk. Kahiş edelim. Dela dela koşum geldim. Amanlıkla bütün dostlar, artık da size kahiş edelim. Lütfen, meydana buyurun. Meydana. Seyircilerimiz bildiğiniz gibi bugün saat 15:00'da miting başlayacak ve bir saatten de artık vakit kalmasına bakmayarak artık millerle insan stadyumun etrafına ve inşaatçılar metrosunun etrafına gördüğünüz gibi toplaşıp ve insanların izdihamla gelişi devam edir ve karşıdaki saatlerde çalışarak size diğer görüntüleri de təqdim etmeye nail olaq. Və meydançanın içində də gördüyünüz kimi miting təşkilatçıları hazırlıq işlərini davam etdirir. Səs yüksəldicilər və bayraqlar, digər lazım avadanlıqlar hazır ki yerə çatdırılır. Və sözsüz ki polislər də öz amplasındadır və onlar da lazımi yerlərdə öz mövqələrini tutub insanları müşahidə edir. Və hər iki tərəfdən də insanların stadion ətrafına gəlişi davam edir. Burada
stadiona daxil olan yerdir, yoxlanış yerdir və burada polislər öz mövqeyini tutub. Amma hələlik heç kim içəri buraxılmır. Evet, miting iştirakçıları da yaxınlaşmağa davam edirlər. Və biz sizin üçün bütün məlumatları anbağın görüntüləyən meydana yaxın ərazidə mövqə seçmişəm və hadisələri interneti alınan məlumata görə ərazidə birazdan sonra, yəni miting başlanılan vaxtı ərazidəki internet şəbəkəsini dayandıracaqlar. Ancaq biz çalışacağıq ki, mitingdə çəkdiklərimizi tez bir şəkildə sizə ərazidən 1 kilometr kənara çıxaraq sizinlə paylaşaq və bizi izləməyə davam edin. Biz sizə ən son xəbərləri miting keçirilən ərazidən çatdırmağa davam edəcəyik.